Növbət sualımız: Windows 7 əməliyyat sisteminin əsas komponentləri olan sıranı seçin. Deməli, keçən suallarımızda biz Windows 7 əməliyyat sisteminin əsas obyektləri olan cavabı seçin deyə bir sualla rastlaşmışdıq. Demək ki, burada isə Windows 7 əməliyyat sisteminin əsas komponentləri olan sıra bizdən tələb olunur. Windows 7 əməliyyat sisteminin həm komponentlərinin, həm də əsas obyektlərinin sayı 3 olduğundan əsas çaşdırıcı olan bu iki variant ola bilər. Həmçinin tələbələrin də ən çox qarışdırdığım hissə bu hissə olur ki, komponent və obyektlər səhv sanılır. Diqqətli olmağınız tələb olunur. Əvvəlcə sualda özü üçün qeyd edeyim ki, sizdən tələb olunan komponentdir, yoxsa obyektdir. Yəni, birbaşa cavabları axtarmağa başlamayın. Bizdə sualda komponentlər soruşulduğu üçün qeyd edirik ki, komponent obyektdən daha böyük anlayışdır, daha ümumi anlayışdır və Windows 7 əməliyyat sisteminin əsas komponentləri iş masası, desktop, yəni start menüsü, yəni başlat menüsü və taskbar, tapşırıqlar panelidir. Cavablar arasında bu üçlüyü axtaraq. Deməli, D variantında gördüyümüz kimi desktop, taskbar və start menü görürük. Bunlar Windows 7 əməliyyat sisteminin əsas komponentləridir. Y variantı isə az öncə qeyd etdiyim kimi çaşdırıcı variant olacaq. Fayl, folder və shortcut bunlar isə Windows 7 əməliyyat sisteminin əsas komponentləri yox, əsas obyektləridir. Doğru cavab D variantı.